Heç bir hüquq əsası yoxdur bir mənalı şəkildə və hal-hazırda separatçıların müəyyən o tör tökündlərinin İravanda hansısa bir otellərdə görüş keçirməsi bu Azərbaycana qarşı heç nəyə nəticələnməyəcək və bu daha çox Paşinyan hökumətinə qarşı yönəlib və bu ölünü diriltmək kimi bir şeydir. Bunlar indi öz aralarında istəyirlər ki, çəkişirlər ən çox maliyyə mənbələrini təşkil etmək ki, bugünə qədər 80-ci ilin sonundan bugünə qədər iki əsas qidalandığı mənbələr vardı maliyyə cəhətdən. Bir, ümumdünya erməni diasporası və kilsə. Və bununla da paralel Ermənistanda bir müvəqqəti hökumət kölgə kabinetdə formalaşdırılır və onlar da kilsədən istəyirlər maliyyələşsinlər, kilsənin dəstəyini alsınlar. Və hal-hazırda separatçılar bilir ki, hal-hazırda nə Ermənistanın gücü var, nə heç onların öz gücü var. Yəni burada o öz aralarında hüquqa zid əməlləri sadəcə olaraq başqa bir don geyindirib, mövcudluqlarını və sürünməklə ömürlərini yola vermək istəyirlər ki, ən azından maliyyə kəsintisi olmasın, yəni maliyyə az da olsa gəlsin. Və bunun xarici təsirləri də var ki, gələcəkdə və yaxud da hansısa bir regionda yenidənmi bu maraqlardan istifadə etsinlər siyasi alət kimi, o da ola bilər, onu təzahürlər.